Salam dəyərli izləyicilər, əziz dostlar, hamınızı xoş gördük. Biz sizləri Binə qəsəbəsində İmam Həsən məscidinin küçəsində asfaltı qutaran kimi bir şey sağ, sol, düz evin üstünə çıxırsan. Bir dənə 4 sot yanımda səliqəli sizi evlə tanış edəcəm. Həyat yanı sahəsiz. Suyu həm artizan var, həm dövlətin bizə verdiyi şirin su var. Yəni hər ikisindən var. Hərət yanı sahəsində ağac əkmək üçün, tərəvəz əkmək üçün yer var. Evin bütün tərəflərində keçid var. Evin böyük tərəfində də yekə bir yer var. Bu tərəfində də böyük bir yer var. Kürsülü evdir, hündür evdir. Həyət bir daşda olub. 1, 2, 3, 4, 5 daşda qalır. Daxil olduq evə. Daxil olan ki, bu bizim koridorumuz. Geniş bir koridordur, yekə bir koridordur. Burada mansarın çıxışı var. Mansar remontsuzdur deyə pilləşan qoyulmayıb. Bura istibordur. Burada yerləşir sanitar qovşaqlar, sanuzer. Hər ikisi bir arada. Burada oturma yeridir. Qonaq otağından əlavə burada bir oturma yeri var. Sol tərəfdə yerləşir mətbəx. Eşən bir mətbəximiz var. Eşən mebelləri var. Hamısı təzə taxta mebeldir. Kataloglar apşifkadır. Və burada yerləşir bir yataq otağı, geniş bir yataq otağı. Bunun da katalogları tam olaraq apşifkadır. Burada apşifkayla yığılır. Və burada da bir yataq otağı var. Burada da qəşəng geniş bir yataq otağı var. Demək ki, bütün kataloglar hamısı apşif qadır. Qonaq otağımız yerləşir burada. Və burada qonaq otağının işığı, o da pultla idarə olunandır. Geniş bir qonaq otağı var. Əşyaların bəziləri qalır, bəziləri götürülür. 4 sot yarım torpaq. Və ikinci mərtəbədə var mansar, tam otağıdır. Və orada belə deyək, təmir yoxdur, təmir olunmayır. Evin bütün kommunal xidmətləri qaydasındadır, sənədlər hamısı qaydasındadır. Qiymət də neçə olsa yaxşıdır. 63 min manat. Və əgər reallıq olsa, qiymətdə indirimimiz var. Bizi izlədiyiniz üçün təşəkkürlər.